Əziz uşaqlar, dəyərli valideynlər və hörmətli müəllimlər. Bu videoda sizə 3 gözəl xəbərim var. İlk xəbər ondan ibarətdir ki, 2-3 aprel tarixlərində Bakıda 1-ci Uşaq Kitab Festivalı keçiriləcək. Bildiyiniz kimi 2 aprel Beynəlxalq Uşaq Kitabı günüdür və bu gün münasibəti ilə 2-3 aprel tarixlərində olan Uşaq Kitab Festivalında hər birinizi dəvət edirəm və əziz valideynlər, dəyərli müəllimlər, çalışın ki, uşaqlarınızı, şagirdlərinizi bu kitab festivalına mütləq gətirin. Kitab festivalı səhər saat 10-dan axşam saat 8-ə qədər davam edəcək və bu kitab festivalında bütün nəşriyyatlar, xüsusən də uşaq kitabı çap edən nəşriyyatlar iştirak edəcəklər və eyni zamanda çoxlu uşaq yazıçıları olacaq. Uşaqlarınız, övladlarınız həmin yazıçıları yaxından görə biləcəklər, onlara söhbət edə biləcəklər, kitab imzalada biləcəklər və eyni zamanda da ikinci möhtəşəm xəbər ondan ibarətdir ki, bu kitab festivalında hər bir nəşriyyat, orada iştirak edən hər bir kitab evi öz kitablarına indirim edəcək. Yəni, yüksək indirimlə həmin kitabları əldə edə biləcəksiniz. Yəni, bir növ övladlarınız üçün yaz kitab bazarlığını, hətta yay üçün də kitabları həmin kitab festivalında fürsət olaraq indirimli qiymətlərlə əldə edə biləcəksiniz. Və onu da deyim ki, bu çox böyük bir fürsətdir. Əziz valideynlər, sizdən xahiş edirəm, mütləq uşaqlarınızı bura gətirin. Heç də almasanız belə, ən azından gəlin o abu havanı, o auranı görsünlər, hiss etsinlər. Əmin olun ki, bu gün, yəni bu günlər onların yaddaşında həmişə qalacaq, böyüyəndə heç unutmayacaqlar və sizə daima təşəkkür edəcəklər. Və son üçüncü xəbərim isə ümid edirəm ki, şagirdləri çox sevindirəcək. Çünki mən daha öncə çəkdiyim video Təhsil Nazirliyinin layihəsi olan Düşünən Oxucu layihəsi ilə bağlı çox suallar gəlmişdi ki, bəs cavablar necə oldu? Cavablar artıq bilinib, qaliblər seçilib bildiyim qədərilə və 2-3 aprel olan Uşaq Kitab Festivalının ilk günü, yəni 2 aprel səhər saat 11-də həmin qaliblərin elan edilməsi və mükafatlandırılması prosesi olacaq. Qalib olan şagirdlərlə yəqin ki, əlaqə saxlayıb öncədən məlumat verəcək. Orada mən də olacağım 2-3 aprel tarixlərində çalışacağım ki, orada iştirak edeyim öz övladlarımla, öz ailəmlə birlikdə. Əgər orada məni görsəniz, mütləq yaxınlaşıb salam verin, görüşək, salamlaşaq, foto çəkdirək. Gözəl bir gün olacağına əminəm, inanıram və 2-3 aprel tarixlərində əsas məsələ tədbir aid olacaq. Pasaj 1901 adlı məkan var, Bakıda yerləşir, Daxili İşlər Nazirinin yanında Google-da yazsaz ünvan çıxacaq, Nigar Rəfibəyli küçəsi. Belə görüşərik, kitabla qalaq, kitaba doğru gələk və 2-3 aprel tarixlərində Pasaj 1901-də 1-ci Uşaq Kitab Festivalında görüşənədək. Özünüzə yaxşı baxın.